Gəldik bu qadəs kitab Bibliya. Babil qülləsi. Bütün dünyada bir dil və bir danışıq var idi. İnsanlar Şərqdən köçüb gəldikləri zaman Şinar torpağına biri düzəlinə rast gəldilər və orada məskən saldılar. Sonra bir-birlərinə dedilər: "Gəlin kərpis düzəldək. Və onu yaxşı bişirək." Onlar daş əvəzinə kərpis və palçıq əvəzinə qatran götürdülər. Yenə dedilər: Gəlin özümüzə bir şəhər, başa görələr istəyən bir qüllə tikib addım atıraq. Daha bütün yer üzünə yayılmayaq. Rəbb bəşər övladlarının tiştdiyi şəhəri və Qüdvərə görmək üçün aşağı endi. Rəbb dedi: "Budur. Onların hamısı bir xalqdır və bir dilləri var. Buna görə də bu işə görməyə başlamışlar. Və indi etmək istədikləri işdə heç bir məna olmayacaq. Gəlin aşağı enib orada onların dillərini qarışdıraq ki, bir-birlərinin dilini başa düşməsinlər." Rəbb onları oradan bütün yer üzünə yaydı. Allah şəraiti çəmədə əndirdi. Buna görə də o yerin adına Babil dedilər. Çünki orada Rəbb bütün dünyadakı adamların dilini qarışdırdı və onları bütün yer üzünə yaydı. Samın nəsil taraxsı belədir. Daşqından 2 il sonra Sam 100 yaşınday ikən oğlu Arpaqşad doğuldu. Arpaqşad doğulandan sonra Sam 500 il yaşadı. Onun çoxlu oğlu və qızı oldu. Arpaqşad 35 yaşınday ikən oğlu Şelah doğuldu. Şelah doğulandan sonra Arpaqşad 403 il yaşadı. Onun çoxlu oğla qızı oldu. Şelah 30 yaşında olanda oğlu Ever doğuldu. Ever doğulandan sonra Şelah 403 il yaşadı. Onun çoxlu oğlu və qızı oldu. Ever 34 yaşında olanda oğlu Peleq doğuldu. Peleq doğulandan sonra Ever 430 il yaşadı. Onun çoxlu oğlu və qızı oldu. Peleq 30 yaşında olanda oğlu Reu doğuldu. Reu doğulandan sonra Peleq 209 il yaşadı. Onun çoxlu oğlu və qızı oldu. Rey 32 yaşında olanda oğlu Seruk doğuldu. Seruk doğulandan sonra Reyo 207 il yaşadı. Onun soxlu oğlu və qızı oldu. Seruk 30 yaşında olanda oğlu Nahor doğuldu. Nahor doğulandan sonra Seruk 200 il yaşadı. Onun soxlu oğlu və qızı oldu. Nahor 29 yaşında olanda oğlu Terah doğuldu. Terah doğulandan sonra Nahor 119 il yaşadı. Onun soxlu oğlu və qızı oldu. Terah 70 yaşında olanda oğları İbrahim Nəxor və Haran da oldu. Terahın nəsil tarixçəsi belədir. Terahdan İbrahim, Nəxor və Haran törlədi. Harandan Lut törlədi. Haran atası Terahın sağlığında doğduğu ölkədə, Xaldelərin Ur şəhərində öldü. İbrahim və Nəxor özlərinə arvad aldılar. İbrahimin arvadının adı Saray, Nəxorun arvadının adı isə Milka idi. Milka və Iska Haranın qızları idi. Saray sonsuz idi, onun uşağı olmurdu. Tera oğlu İbrahim, Haran oğlu oğlu olan nəvəsi Lotu, oğlu İbrahimin arvadı olan gəlinini saray özlə götürdü. Və Kəran torbana getmək üçün Xaldelərin uş şəhərindən çıxdı. Onlar Harana gəlib orada məskən saldılar. Tera 205 il ömür sürüb Haran da öldü. Yaradılış kitabının 11-ci fəsil.